Salam əziz izləyicilərimiz. Xəzər rayonu Binə qəsəbəsində ana yola cəmi cümi 100 metr məsafədə Lyon Şadlıq Sarayının yanında gördüyünüz kimi belə bir şəxsi tikili evimiz çıxıb satışa əziz izləyicilərimiz. Evimiz şəxsi tikilidir, təcili satılır. 2 mərtəbədir əziz izləyicilərimiz. Gördüyünüz kimi bu evimizin həyət hissəsidir. Evimizin sağı, solu boşdur. Zirzəmini qapısı var. Evimiz 6 daş kürsülüdür əziz izləyicilərimiz. Evin ətrafını bir dənə göstərək sizə. Gördüyünüz kimi həyətdə sanitar qovşağı var. Buradan da bir dənə qapı podvala. Əziz izləyicilərimiz. Belə girən kimi bir qonaq otağıdır. Gördüyünüz kimi çox geniş bir qonaq otağıdır. Pat solda beləncə bir mətbəxdə əziz izləyicilərimiz, gördüyünüz kimi mətbəx mebelinə qədər bahalı mebeldir. Patoloquna qədər gözəl dizaynla işlənib. Bu bir yataq otağıdır əziz izləyicilərimiz. Bu ikinci yataq otağı. Yataq otaqlar çox genişdir, mebelinə qədər var idi. Burada sanitar var, sancır qovşağı. Gördüyünüz kimi hər bir şey qaydasındadır. Aşağıda iki yataq otağı, bir mətbəx, bir qonaq otağı, sanitar və sancır qovşağı. İkinci mərtəbəyə daxil oluruq. İkinci mərtəbədə də qalxan kimi əziz izləyicilərimiz, gördüyünüz kimi beləncə bir geniş bir qonaq otağıdır. Həqiqətən çox genişdir. Burada da əziz izləyicilərimiz, gördüyünüz kimi çox geniş bir yataq otağıdır. Həddindən artıq çox geniş bir yataq otağıdır. Evimizin start qiyməti 115 min manata deyilir. Real alıcı gözəl bir endirim olar. Doğrudan da evimizin balkonuna. Bu ev kimə maraqlıdır, buyursun əlaqə saxlasın. Evimizin start qiyməti 115 min manata deyilir.